cülkəmizlə bağlı bir xəbərimiz var. İşğaldan azad olmuş torpaqlarımızdan e, hasil olunan e, və bal artıq paytaxtımıza gətirildi. Onun həmsərciəsi eyni zamanda satışı təşkil olunur. Bütün bunlarla bağlı istəyirdik biz həmkarımız İlahədən soruşaq, yarmaqa e, nə vaxta kimi davam edəcək və hansı məhsulların satışı nəzərdə tutulur? Hər vaxtdan xeyir olsun, İlahə bir daha. Salam Rəsim, bir daha səni və tamaşaçılarımızı xoş gördük. Bəli, sən artıq qeyd elədin ki, biz bal yarmarkasındayıq. Burda 60 rayonundan 250-dən çox stenddə bal və bal məhsullarının satışı həyata keçilir. Bəli, 30 ildən sonra artıq işğaldan azad olan ərazilərimiz, o rayonlarımız da bal yarmarkalarında təmsil olunurlar. E, eyni zamanda kəlbəçər balı da ən çox satılan ballardan biri hesab olunur. Rəsim, bilirsiniz ki, mən özüm də Xaçmazlı mən istəyirəm öz zonamızın stendinə yaxınlaşım. Bura Quba Xaçmaz stendidir. Özünüz təqdim eləyin. Mən Balalıyev Davud. Hər yarmarkaya çox gözəl, yüksək keyfiyyətli məhsullar gətirirəm. Bu il də gözəl ballarımız var. Sağ olsun Katta səfərat nazirliyi, Qida təhlükəsizlik agentliyi ki, bizə bu şəraiti yaradılar. Yəni çə bal deyil məncə. Görürəm ki, başqa məhsullar da var. Baldan başqa hansı məhsullar var? Bal balı gətirmişik. Gözəl propolislərimiz var. Belə arı çiçək tozumuz var, yüksək immuniteti qaldırır. Ondan gəlibmişik. Gözəl arı məhsullarını hamısından gətirmişik. Arı südümüz var. Onu halda endirsək, saxlayırıq ki, pərq olmasın. İb istəyən müştəri olanda götürüb həminə veririk. Müştəri varmı? Maraq varmı? Sağ olsunlar. Müştərilərlə həmişə yüksək keyfiyyətli məhsuldur. Laboratoriya kağızımız var, yüksək keyfiyyətli. Hər il müştərilərimiz növbətində gəlirlər, alırlar. Yəqin hər ki, şey dağ balıdır. Bəli, dağ balıdır, gözəl balımızdır. Həmişə də gəlirlər, alırlar. Sağ olsunlar. Müştərilərdən çox məmnunam. Düzdür, biraz alıcılıq qabiliyyəti keçənlə nisbətən zəifdir, amma ümumi götürəndə hər şey yaxşıdır. Çoxsa 10 g/m2 səhər saatları olduğu üçün müəyyən qədər ə, alıcı sayında azlıq müşahidə olunur, lakin axşam saatlarında 6-dan sonra isə ə, gələn alıcıların sayı daha çox olur. Bura isə şəkil stendində səf edəmirəmsə, hə, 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 hə. Ə, buyurun. Arıcı Bayramov Səhavat Qudrat oğlu. Yarmarkaya gəlmişik. Yəni dağ baldır, bu, balı, bu coşə balı, akasiya qaraçan balı, qaymaqdır gətirilmişik səf odudu, şambaldı, rampa baldı. Yəni bütün arıkeçlərin arı südüdü. Yəni hər bir şey gətirmişi. E, Qiyməti nə çədir balın? Qiyməti 30 manatdır, 25-30 manat arasındadır. Yəni alıcılar gəlir, yəni arzulardan da məmnundur. Yəni alıcı qabiliyyəti çoxu satırıq yəni. Gedəndə yəni, yəni, yəni qalmır, məhsulumuz qalmır. Satıb qurtarıb elə gedirik. Hey Rosan. Mənim yanında eyni zamanda Qalib Bəhrəmov var. Aqrar təchizizat və tədarük açıq səhməli cəmiyyətinin əməkdaşı o da bizə bu yarmarka haqqında daha hər tərəfli məlumat verəcək. Xoş gördük. E, salam hər vaxtınız xeyir. Mən də hər kəsi salamlayıram. Bəli, e, qeyd etdiyiniz kimi artıq bir həftəyə yaxındır ki, biz Valley yarmarkasını təşkil edirik. Yarmarka Kənd Təzə Xəbailatı Nazirliyi və Azərbaycan Arxılar Assosiasiyasının birgə təşkilatçılığı ilə keçirilir. Hal-hazırda 250 arıcı yarmarkada öz e, məhsulları ilə çıxış edir və bu ilki yarmarka bir sıra xüsusiyyətlərlə digərlərindən fərqlənir. Belə ki, bu il ilk dəfə olaraq Şərqi Zəngəzur iqtisadi rayonundan arıcılar iştirak edirlər yarmarkada. Həmçinin bu il biz çalışmışıq ki, daha çox inzibati rayon əhatə olunsun yarmarkada və təxminən 50-yə yaxın rayondan, demək olar ki, ölkəmizin əksər rayonlarından arıcılar təmsil olunur yarmarkada və yarmarka hər gün səhər saat 9-dan axşam saat 7-yə qədər vətəndaşların xidmətindədir, xidmətindədir və bayaq ki məndən əvvəlki danışan arıcın da qeyd Demək, onların hər birinin məhsullarının keyfiyyət göstəriciləri ilə bağlı e, analiz sənədi təqdim olunub və mən də alıcılara da e, müraciət etmək istəyirəm ki, onlar yarımartiyə yaxınlaşdıqları zaman həmin sənədləri əldə edə bilərlər, ardınca soruşa bilərlər və orada almaq istədikləri balların diaqnostazədəliyi ilə tanış ola bilərlər ki, bu da e, hansı məhsulu aldıkları barədə onlara ətraflı məlumat vermiş olar. Çox sağ olun. Xatırladım, Xibizə Bal Yarmarkasına bağlı ətraflı e, məlumatı Aqrar Tədarük və Təchizat Açık Sənbər Cəmiyyətinin nümayəndəsi verdi. Bir daha qeyd edeyim ki, biz hazırda Bal Yarmarkasındayıq e, və bu yarmarka yerləşir Gənclik Metrosunun çıxışında. Vətənmiz bal almaq istəyənlər, keyfiyyətli bal almaq istəyənlər və bu yarmarkaya gələ bilərlər. Artıq arıcılarımızla qeyd etdi ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi olaraq e, balın təmizliyi ilə bağlı onların ballarının təbii ki, yoxlanış dan son keçdikdən sonra olaraq bir sertifikat təqdim elir. Yəni siz də bal almağa gəlsəz təbii ki, burada o sertifikatı tələb eləyərək təmiz, keyfiyyətli məhsul əldə edə bilərsiniz. Qiymətinə gəldikdə isə balın 1 kq-nın qiyməti 25-30 manat arasında dəyişir. Bəli rəisi və ya sizin də qlanınızda bal almaq varsa, Gəncəlik metrosunun şxsında yerləşən bal yarmarkasına üst tuta bilərsiniz. Buyur sözü yenidən sənə ötürürəm. Əlosu almaqdı tarix ilahə və bu yarmakada ən yaxşı hadisələrdən biri də oldu ki, artıq Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonunda işğaldan azad olmuş ərazilərimizdə fəaliyyət göstərən fermerlərin, arıcıların məhsulları artıq satışa çıxarılıb. Maraqlı bir layihədir, maraqlı bir tədbirdir və ilahə sətrafı bu barədə məlumatı verdi.